Bugün Dəccal barəsində danışmaq istəyirəm. Çünki hər dəfə bu barədə məlumat verməyimi rica edirlər. Öncə qeyd edim ki, Dəccal məsələsi Quranla əlaqəli yox, nəql olunan hədislərə əsaslanır. Həm də Dəccal barəsində çox sayda xurafat və əfsanələr də vardır. Əgər araşdırma aparsaq, görərik ki, bu məsələ yekdil şəkildə qəbul edilmir. Keçək mətləbə. Şiələrin hədis kitablarında bir neçə rəvayət nəql olunmuşdur ki, onlara əsasən Dəccalın ortaya çıxması, səmavi çığırtı, Süfyaninin xuruc etməsi və Yəmaninin qiyamı kimi Həzrət Mehdi əleyhissalamın zühur əlamətlərinin yanında qeyd edilib. Lakin bu rəvayətlər mötəbər və qəbul edilən hesab edilmir. Əhlüsünnə rəvayətlərində isə Dəccalın xuruc etməsi qiyamətin əlamətlərindən biri hesab olunur. Şiələrin hədis kitabları Dəccalın ortaya çıxmasına və zühurdan öncəki fitnələrə toxunmayıb. Sadəcə Dəccalın İmam Mehdi və ya Həzrət İsa'nın əli ilə öldürüləcəyindən söz açıb. Bu hədislərdə sünni mənbələrində qaldırılan məsələlərə, o cümlədən Dəccalın fitnələrinə, onun simasına və tərəfdarlarına heç bir istinad yoxdur. Xülasə, Dəccal məsələsi şiə qaynaqlarından daha çox sünni qaynaqlarında mövcuddur. Rəvayətlərə görə Dəccal sıxıntı və qıtlıq zamanı zühur edəcək, insanları aldadacaq və özünə tərəf çəkəcək. Bəzi qeyri-müəyyən rəvayətlərdə Dəccalın çıxacağı yer İsfahan və ya Xorasan kimi təqdim edilib. Əksəriyyəti sünni ravilərindən nəql edilən rəvayətlərə görə Dəccal ilahili iddiasındadır və dünyada qan tökülməsinə və fitnələrə səbəb olur. Sol gözü alnının ortasında yerləşir və ulduz kimi parıldayır. Gözündə qan zərrəsi var. Çox iridir, qəribə formadadır və sehirdə çox bacarıqlıdır. Onun qarşısında qara dağ var ki, insanlar bu dağı çörək dağı kimi görərlər. Arxasında isə ağ bir dağ vardır ki, sehr olduğu üçün cəmaat onu axan su kimi görərlər. Dəccal isə qışqırar. Mənim bəndələrim, mən sizin böyük və uca Rəbbinizəm. Ümumiyyətlə, bəzi hədis mənbələrində Dəccal üçün cürbəcür qeyri-adi xüsusiyyətlər, formalar qeyd edilib. Bəzi rəvayətlərə görə Dəccal Kufədə və ya Qüds yaxınlığında bir yerdə İmam Mehdi əleyhissalam tərəfindən asılacaq. Başqa bir rəvayətə görə Dəccal Şamda məhv ediləcək. Bəs Dəccal nə deməkdir? İbrani dilində və Yahudi təlimlərində Dəccal sözü Allahın düşməni mənasındadır. Düşmən və əleyhidar mənasını verən Dəc və Allah mənasını verən al sözlərinin birləşməsindən əmələ gəlib. Lüğətşünasların nəzərinə əsasən hər bir yalançıya hoqqabaza dəccal deyilir. Tarixul Qeybətül Kübra kitabında mərhum alim Seyyid Məhəmməd Sədrin yazdığına görə dəccal küfür hərəkatı, azğın siyasi, fikri və iqtisadi cərəyanı nəzərdə tutan simvolik və rəmzi bir sözdür. O, rəvayətlərdə qeyd olunan Dəccalın uzun ömürlülüyünü bu fikrin doğruluğuna dəlil hesab edib. Məkarım Şiraziyə görə Dəccal tək bir şəxsə aid deyil. Ümumi mənadadır. Məkirli və hiləgər insanlar üçün nəzərdə tutulub. Onlar xalq kütlələrini cəlb etmək üçün hər cür vasitədən istifadə edirlər. Onun sözlərinə görə bu mətləb Dəccal sözünün leksik kökünə və bəzi hədis mənbələrinə əsaslanır. Xülasə, yekun olaraq Dəccal barədə dəqiq və konkret bir şey demək mümkün deyil. Xülasə şəkildə mövcud ehtimalları bir yerə yığaraq demək olar ki, Dəccal ya həqiqi şəxs adıdır ki, qeyri-adi bacarıqları var və axır zamanda ortaya çıxacaq. Sonda isə öldürüləcək. Ya Dəccal dedikdə iblis nəzərdə tutulur, yaxud Süfyanı nəzərdə tutulur, ya da sadəcə simvolik və rəmzi bir şeydir. Yəni, İslam və onun əsasları ilə ziddiyyət təşkil edən bir sivilizasiyanı, təbliğatı, mədəni cərəyanı simvolizə edir.